Minor Mix'ində Böyük Britaniyanın Avropa regionu üzrə dövlət naziri Leo Decorti ilə mətbuat konfransı zamanı Ermənistanın xarici işlər naziri Ararat Mirzayan tərəfindən növbəti dəfə səsləndirilən qərəzli fikirləri qətiyyətlə pisləyirik. Bu fikirlər xarici işlər nazirliyinin Ermənistanın xarici işlər naziri Ararat Mirzayanın Böyük Britaniyanın Avropa regionu üzrə dövlət naziri ilə mətbuat konfransı zamanı səsləndirdiyi əsassız fikirlərə dair şərhində əksini tapıb. Qeyd olunub ki, Azərbaycanın Laçın sərhəd buraxılış məntəqəsi təhsis etməsinin güyə yolu bağladığı, bölgədə humanitar problemlər meydana gətirdiyi, Beynəlxalq Qızıl Xaç Komitəsinin fəaliyyətində çətinliklər yaratdığı, onun etnik təmizləmə siyasətinin tərkib hissəsi olduğu barədə əsassız iddiaları, Ermənistan rəsmilərinin dəfələrlə təkrarlaması bu ölkənin reallıqları saxtalaşdırmaq cəhdidir. Keçid məntəqəsindən həm erməni sakinlərin, həm Beynəlxalq Qızıl Xaç Komitəsinin, həm də Rusiya sülh məramlı kontingentinin şəffaf və nizamlanan şəkildə hər iki istiqamətdə keçdiyi bəllidir. Ermənistanın 30 ilə yaxın müddət ərzində Azərbaycan ərazilərini işğal altında saxlaması, kütləvi qırğınlar və etnik təmizləmə həyata keçirməsi, eləcə də BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinin çağırışlarına zidd olaraq işğala son qoymaması və öz silahlı qüvvələrini Azərbaycan ərazisindən çıxarmaqdan imtina etməsi BMT Təhlükəsizlik Şurası üzvü Böyük Britaniyaya yaxşı məlumdur. Beləliklə, Ermənistan tərəfi beynəlxalq ictimaiyyəti öz rəvayətləri ilə çaşdırmaq səylərindən əl çəkməlidir. Azərbaycan ərazisinə beynəlxalq missiya göndərilməsinin Ermənistan tərəfindən hələ də təşviq olunması Azərbaycanın Qarabağ bölgəsində yaşayan Erməni sakinlərlə Azərbaycan hökumətinin dialoguna hər vəclə mane olması Azərbaycanın daxili işlərinə müdaxilə kimi qiymətləndirilir. Ermənistan bölgədə sülh və əminamallıq tərəfdarıdırsa, bu kimi müdaxilələrə son qoymalıdır. Azərbaycan ərazisində erməni hərbi əsirlərin olması iddiasına gəldikdə qeyd edək ki, Azərbaycan müharibə zamanı ələ keçirilmiş hərbi əsirləri bir çox hallarda təmənnasız olaraq Ermənistana geri qaytarıb. Müharibədən sonra ölkəmizin ərazisində hərbi təxribatlar törətmək məqsədi ilə Ermənistan tərəfindən göndərilmiş bir qrup erməni hərbçilərə gəldikdə onların hərbi əsir olmadığı Ermənistan rəhbərliyinə məlumdur. Azərbaycanın xoş niyyət nümayiş etdirərək bu qrupdan olan şəxslərin demək olar yarısını Ermənistana geri qaytarmasına baxmayaraq Ermənistan tərəfi yolunu azaraq Ermənistana keçmiş 2 nəfər Azərbaycan hərbçisini qurama məhkəmə işi ilə geri qaytarmaqdan imtina edir və bununla etimad quruculuğu səylərinə zərbə vurur. Xarici İşlər Nazirliyi Ermənistanı bölgədə sülh və təhlükəsizliyin təmin olunmasına xələl gətirən təhlükəli ritorikadan çəkinməyə, əsassız yerə Azərbaycanı ittiham etmək, beynəlxalq ictimaiyyəti yayındırmaq cəhdlərini davam etdirmək əvəzinə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə çağırır.